Azərbaycan müxtəlif sivilizasiyaların və mədəniyyətlərin qovuşduğu məkan olaraq əsrlər boyu milli mədəni rəngarənglik mühitinin formalaşdığı, ayrı-ayrı millətlərin və konfessiyaların nümayəndələrinin sülh, əminamanlıq, qarşılıqlı anlaşma və diyaloq şəraitində yaşadığı diyar kimi tanınıb. Multikulturalizm və tolerantlıq tarixən azərbaycanlıların həyat tərzi olub. Tarixən bir çox xalqların və dinlərin nümayəndələrinin qarşılıqlı anlaşma və dözümlülük şəraitində yaşadığı Azərbaycan, məhz bu xüsusiyyətlərinə görə bugün də müxtəlif mədəniyyətlər və sivilizasiyalar arasında dialoqa dair mühüm tədbirlərin keçirildiyi məkana çevrilib. Bu da ölkəmizin həm coğrafi, həm tarixi, həm də mədəni əlaqələr baxımından əlverişli regionda yerləşməsindən irəli gəlir. Prezident İlham Əliyev də bütün mötəbər tədbirlərdə çıxışı zamanı bildirib ki, ölkəmizdə milli və dini dözümlülüyün, tolerantlığın yüksək səviyyədə olması tarixi faktdır. Və bu, Azərbaycan xalqının güc mənbəyidir. Bugün Bakıda həm kilsələr, sinagoglar, məscidlər yan-yana fəaliyyət göstərir. Azərbaycanın bu nümunəsi də, bu modeli də dünya ölkələri tərəfindən də yüksək qiymətləndirilir. Zaman-zaman ölkəmizə gələn xarici qonaqlar da bu barədə öz fikirlərini bildiriblər. Bugün bir sıra dünya ölkələri multikulturalizmin iflasa uğradığını etiraf edirlər. Amma Azərbaycan açıq şəkildə elan edir ki, multikulturalizm ənənələrinə sadiqdir. Ölkədə multikulturalizm artıq alternativi olmayan həyat tərzinə çevrilib. Azərbaycan bugün iki fərqli sivilizasiya arasında körpü rolunu oynamaqla Şərq və Qərb yarımkürələrində öz nüfuzunu gücləndirməkdədir. Ölkə prezidenti cənab İlham Əliyev tərəfindən və ölkəmizin birinci vitse prezidenti Mehriban xanım Əliyeva tərəfindən bu sahədə həyata keçirdiyi tədbirlər əlbəttə ki, bütün dünya tərəfindən rəğbətlə qarşılanır və yüksək qiymətləndirilir. Ölkəmizdə yaşayan digər dinlərin nümayəndələri, digər xalqların nümayəndələri ölkəmizdə həyata keçirilən iqtisadi İnkişaf tədbirlərində də öz rolları və payları var. Qeyd edək ki, Bakı dünya dini liderlərinin zirvə görüşlərinə, sivilizasiyalar və mədəniyyətlər arası dialoq forumlarına və digər bu kimi mötəbər tədbirlərə ev sahibliyi edib və edəcək. Kərəm Ələsgərov, Mirəsul Cəfərov, Aytən Qurbanova, ATV Xəbər.